Gəncədə şəhərin sonuncu xanı olan Cavad xan alınıb. Gəncə şəhəri hakimiyyətinin təşəbbüsü ilə keçirilən anım mərasimində ziyalılar, ictimai nümayəndələr iştirak edib. Qeyd edək ki, 216 il bundan əvvəl Qacarlar nəslindən olan böyük Azərbaycan sərkərdəsi, dövlət xadimi Gəncə xanlığının sonuncu hökmdarı Cavad xan şəhid olub. Qeyd edək ki, Gəncə xanlığının sonuncu hökmdarı Cavad xan vətənin azadlığı və istiqlaliyyəti uğrunda son ana dək mərdliyi ilə mübarizə aparıb. 1804-cü ildə yanvarın 3-dən 4-ünə keçən gecə general Pavel Sisyanovun başçılığı ilə uzun müddət şəhəri mühasirədə saxlayan rus işğalçı qoşunları ilə qeyri-bərabər döyüşdə oğulları ilə birlikdə qəhrəmancasına həlak olub. İştirakçılara Gəncə Dövlət Dram Teatrının aktyorlar tərəfindən hazırlanmış tamaşa təqdim olunub. Daha sonra mərasim iştirakçıları Gəncə xanı Cavad xanın türbəsini ziyarət edib, məzarı üzərinə gül dəstələr düzərək xatirəsinə ehtiramlanıblar. Qeyd olduğu gündən 216 il ötür. Şahzadə Tamaranın dövründə Gəncə Gürcüstandan asıl. Mənim toplarımın uzunluğu 3-4 arşınlıqdır. Uğursa Allahdandır. Sən hardan bilirsən ki, sizin qoşunlar bizimkilərdən daha güclüdür? Saxlayaraq onlara bələkçilik edən ermənilərin xəyanəti yenə də kürəyimizə xəncər kimi saplandı. Sizinlə fəxr eləyirəm. Qarşınızda təzim edib baş əyirəm. Azərbaycan Dövlət Aqrar Universitetinin İctimai Elmlər Multikulturalizm Kafedrasının müdürü Professor Azad Bayramov. Əlbəttə, Azərbaycan xalqının qəhrəmanlıq tarixində Cavad xanın xüsusi yeri var. Cavad xanın adı mən deyərəm Azərbaycan xalqının qəhrəmanlıq səhifəsində qızıl hərflərlə yazılmışdır. Çünki aydın məsələdir, Azərbaycan torpağı elə bir ərazidə yerləşir ki, həmişə yadəlli işğalçıların diqqət mərkəzində olub. Və 19-cu əsrin əvvəllərində birinci çar, Rus çarı, birinci Aleksandr demək xüsusi göstərişlə Qafqaza yürüş təşkil eləyəndə Qafqaz canişini Sisyanova xüsusi göstəriş vermişdi ki, bəli, orada erməni kartından mütləq istifadə edilmək lazımdır. Çox təəssüflər olsun ki, tariximizdə hər zaman işğalçılıq siyasəti yürüdən dövlətlər həmişə ermənilərdən məqsədli şəkildə istifadə etmişlər. Və əsrin əvvəllərində də məhz ermənilər demək rusların əlində bir alətə çevrildilər. Və 1804-cü ildə olan qanlı müharibədə Cavad xan bütün Gəncə əhalisini və eyni zamanda öz ailəsini öz ətrafında birləşdirərək yadelli işğalçılara qarşı gərgin mübarizəyə başladı. Və çox təəssüflər olsun ki, çox böyük say üstünlüyü ilə Rus ordusu bu müharibədə qələbə çaldı, amma Gəncə əhalisi demək öz torpağı, vətəni uğrunda mərdliklə, şücaətlə vuruşduğunu bir daha sübut elədi. Cavad xan əlbəttə ki, Gəncədə xüsusi seçilmiş Ziyadoğullar nəslinin nümayəndəsidir. Cavad xan demək Gəncənin sonuncu xanı olmuş, sonuncu xanı olmuş və eyni zamanda həm 1804-cü ildən sonra artıq Gəncə bütövlükdə Rusiya birləşdirilmişdir və Rusiyanın apardığı bu məqsəd yönlü siyasətə çox təəssüflər olsun ki, o təcavüzkar siyasətinə nail ola bildi və onu həyata, müvəffəqiyyətlə həyata keçirdi.